Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfıra suyu. Azərbaycanda sənədlərin surətinin notarial təsdiqi üçün rüsumun miqdarı azaldılır. Avropa Birliği.com xəbər verir ki, bununla bağlı dövlət rüsumu haqqında qanuna dəyişik Milli Məclisin bugün keçirilən iclasında müzakirəyə çıxarılıb. Dəyişikliyə əsasən bu rüsumun məbləği 1,5 manat müəyyən edilir. Notariat xidmətlərinin göstərilməsi sahəsində vətəndaş məmnunluğunun artırılması məqsədi ilə hazırlanan qanun layihəsində sənədlərin surətinin təsdiqi üçün rüsumun miqdarı azaldılaraq 1,5 manat müəyyən edilib. Qeyd edək ki, hazırda sənədlərin notarial təsdiqinə görə rüsumun məbləği 5 manatdır. Dəyişikliklə bir neçə xidmətə görə rüsum ləğv edilir. Dəyişiklik müzakirələrdən sonra səs verməyə qoyularaq ikinci oxunuşda qəbul edilib. Azərbaycanda ötən il bahalaşan və ucuzlaşan məhsulların siyasi açıqlanıb. Azadqadın az xəbər verir ki, cari ilin yanvar ayında əvvəlki ayı nisbətən ayrı-ayrı ərzaq məhsullarından daha çox bahalaşma unun, yumru düyünün manna və qarabaşaq yarmasının makaron məmulatlarının, kolbasa məmulatlarının, təzə balığın, südün, qatlaşdırılmış şəkərli südün, yoğurtun, xamanın, pendirin, yumurtanın, kərə, zeytun, günəbaxan və qarğıdalı yağlarının, narenginin, almanın, armudun, heyvanın, narın, xurmanın, fındığın, kələmin, xiyarın, bibərin, badımcanın, balqabağın, çuğundurun, yerkökünün, kartofun, soğanın, sarımsağın, şəkər və şəkər tozunun, meyvə şirəsinin, pivənin ucuz Uzlaşma isə əsasən mal və qoyun ətinin, dondurulmuş balığın, bananın, portağalın, kivinin, qozun, şabaldın, pomidorun qiymətlərində müşahidə olunub. Digər ərzaq məhsullarının qiymətlərində ciddi dəyişikliklər baş verməyib. Prezident İlham Əliyev Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin, Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin və Bakı Nəqliyyat Agentliyinin tabeliyindəki Bakubus Məhdud Məsuliyyətli Cəmiyyətinin Azərbaycan İnvestisiya Holdinginin idarə etməsinə verilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən aşağıdakı dövlət müəssisələri Azərbaycan İnvestisiya Holdinginin idarə etməsinə verilib. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti, Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti, Bakı Nəqliyyat Agentliyinin tabeliyindəki Bakubus Məhdud Məsuliyyətli Cəmiyyəti. Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etməlidir. İqtisadiyyat Nazirliyi və Azərbaycan İnvestisiya Holdinginə bu sərəncamdan irəli gələn məsələlərin həll üçün zəruri tədbirlər görmək tapşırılıb. Ödəmə terminallarında 1 manat xidmət haqqı tutulacaq. Hazırda yalnız Azərişıq qeyri-əhali ödənişlərində müştərilərdən bir azəyin borcunun əlavə ödəmə olmalıdır. Bu xəbərdarlıq kimi bütün terminalların aparatların üzərində həmin xidmətə daxil olaraq monitorda qeyd olunur. Bu qərar Milliyum və Azərişıq arasında qarşılıqlı razılaşma əsasında qəbul edilib. Bu yalnız Milliyum köşklərinə şamil olunmur. Ümumi olaraq Azərişıq tərəfindən tətbiq olunan razılaşma əsasında rəqib şirkətləri də şamil edilir deyə Əfəndiyeva qeyd edib. 11 nəfər vətən müharibəsi qazisi Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədovadan şikayətçidir. Yeniyavaz.com reportyor infoya istinadən xəbər verir ki, qazilərin sözlərinə görə işlə təmin olunmaq üçün dəfələrlə icra başçısının görüşünə gediblər. Amma heç bir nəticəsi olmayıb. Su qovuşan istiqamətində döyüşmüş qazi Məmmədov Orxan Rəhimoğlu deyir ki, Gülməmmədova onlarla görüşmürdü ta ki, prezident rayona səfər edənə qədər. Onun qəbuluna güclə düşmüşdük. İradə xanımdan xahiş etdi ki, bizi işlə təmin etməyə köməklik göstərsin. Səhəri Abşeron İcra Hakimiyyətinin saytından oxuyuruq ki, güyə biz işlə təmin olunmuşuq. Bunu reklam üçün ediblər. Axı bizə heç bir iş verilməyib. Faktiki biz işsiz adamlarıq. Ümumiyyətlə, müharibədən sonra bizimlə maraqlanmayıblar, icra başçısı soruşmayıb ki, nə problemimiz var. Məmmədov deyir ki, Abşeron ihdən onlara bura işə düzəltmə bürosu deyil, get hara istəyirsən şikayət yaz deyə bildirilib. Bizdən başqa biri də İradə xanımın qəbuluna düşmüşdü, başçı onunla da köbut danışdı. Dedi ki, mənə görə döyüşməmisən, biz axı ondan heç nə istəmirik, sadəcə işlə təmin olunmağa kömək etməsini istəmişik. Ancaq görürük ki, ortada heç bir iş yoxdur, icranın saytında isə yazırlar ki, bizi işlə təmin ediblər. Qəbulda olmuş digər qazi Həsənov Rəşad Mirdamədoğlu da könüllü döyüşənlərdən olub. Onun sözlərinə görə Abşeron rayon icra hakimiyyətinin başçısı onların yanında bir sex rəisi ilə əlaqə saxlayıb. Bizi ora yönləndirdilər. Sexin rəisinə zəng vurdu, sonra ora getdik. Heç rəisin özü ilə görüşməmişik bir nəfər qarşıladı. O da yola verdi, yəni konkret iş yoxdur. Qazilər qeyd edirlər ki, Abşeron rayon icra hakimiyyətinin saytında işlə təmin edildikləri yazıldığı halda faktiki işsizdirlər.
Məmmədov bildirir ki, nə ona, nə yoldaşına iş verilir. Gələn gündən qəbuluna düşə bilmirdik, deyirdilər, pandemiyadır, başçı qəbul etmir. Ali Başkomandan Abşerona gələn kimi bizimlə görüşdü. Ancaq heç bir iş verilməyib, 11 nəfəri hərəni bir yana göndərirlər, amma nəticəsi yoxdur. 44 günlük müharibədə biz vətəni onlara əmanət etdik, canları, qanları hesabına torpaqlarımızı qorudular, işğalda olan yurdlarımızı azad etdilər. İndi isə onlar vətənin bizə əmanətləridir, minlərlə qəhrəmanımız, şəhidimiz, qazimiz. Onları tanıtmaq, şəhidlərimizin xatirəsini yaşatmaq, qazilərimizin qəhrəmanlıq dastanlarını dinləmək bizim borcumuzdur. Bu dəfəki qəhrəmanımız Murad Vüqaroğlu Şirinovdur. Müharibənin ilk günlərindən könüllü olaraq döyüşlərə qatılan Murad Füzulidə Cəbrayılda, Xocavənddə gedən döyüşlərdə iştirak edib, qəhrəmanlığı ilə seçilib. Biz də qazimizi geniş ictimaiyyətə tanıtmağı özümüzə borc bildik. Onun evinə, ailəsinə baş çəkib, keçdiyi döyüş yolunu öz dilindən işıqlandırmağa çalışdıq. Qeyd edək ki, qəhrəmanımız göstərdiyi xidmətlərə görə Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən Füzulinin azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə, Xocavəndin azad olunmasına görə, igidliyə görə medalları ilə təltif olunub. Musavat.com Bu günlərdə Şəmkirin Dəllər Cəyir kənd sakinləri örnək addıma imza atıblar. Kəndin xeyriyyəçi insanları vəfat edən yaxınlarının ehsanına dəbdəbəli süfrə təşkil etməkdənsə, kəndin iki mərkəzi küçəsini təmir edərək kənd sakinlərinin istifadəsinə veriblər. Bugün isə daha bir dəllər Cəyir kənd sakini vəfat edən yaxınının ehsanına küçə təmir etdirib. Artıq yas mərasimlərində dəbdəbəli süfrə əvəzinə xeyriyyə işləri görmək bu kənddə xeyirxah ənənəyə çevrilib. Bir neçə ildir Şəmkir rayonunda milli mənəvi dəyərlərimizdən olan yas mərasimlərinin sadələşdirilməsi istiqamətində ciddi addımlar atılır. Çoxsaylı Şəmkir sakinlərinin müraciətindən sonra rayonda ehsan süfrələri sadə və hamının gücü çatan tərzdə verilir. Bu işi şəmkirlilər, xüsusilə ağsaqqallar yüksək qiymətləndirirlər. Sevindirici haldır ki, bu ənənəni pozmağa cəhd edənlər elə sakinlərin özləri tərəfindən qınaq obyektinə çevrilir. Biz Dağlıq Qarabağ problemi ilə bağlı Azərbaycan və Ermənistanla sıx əlaqədəyik. Yeniavaz.com xəbər verir ki, bunu Rusiya Federasiyası Xarici İşlər Nazirinin müavini Andrey Rudenko İzvestiya qəzetinə müsahibəsi zamanı deyib. Rudenko bildirib ki, Qarabağda atəşkəs təmas xətti boyunca və Laçın dəhlizində yerləşdirilmiş Rusiya sülh-məramlı kontingenti tərəfindən təmin edilir. Bölgədə sülh-məramlı qüvvələrimizin mövcudluğu təkcə Qarabağda deyil, bütövlükdə Bakı ilə İrəvan arasındakı münasibətlərdə vəziyyətin normallaşması üçün lazım olan bütün addımları atır.